kişi Sabine Rassın. Nigar'la qərara gəldi ki, birgə buz meydançasına gedək. Bilirsiniz ki, Azərbaycanda yenidən açıldı. Axırıncı dəfə mən Megafanda getmişdim, amma sonradan belə bir yer tapmamışdım. Və çox həyəcanlıydım bura getmək üçün. Və burada yola düşürük. Saat vaxtımız qalmışdı və çox əylənirdim. Bir də baxdım ki, Nigar yerdədir. Amma elə düşündüm ki, elə əvvəlki yıxılmaqlarına oxşuyur. Gəlib yaxınlaşanda gördüm ki, artıq səsi çıxmır, səsi batmışdı. Və könüllülər gəldi, onu oradan apardılar tibb məntəqəsinə, onun kürəyinə baxdılar. Desən, əzilmişdi və səsi çıxmırdı. Çox qorxmağa başladım, çünki bilmədim neyiniyim. Siz xan, xanımı elə gedin qardrobdan. Öz üstündə xanım dəqiqəsini götürün gəlin. Gedin, elə bir şey. Dostlar, sonumuz yəni belə ola da bilər. Ona görə də... Gəlməyin. Digərdən məsləhət gəlməyin. Fikir ki, yıxıldım. İstədim səni çağıram. Səsin batdı. Elə bildim ki, ölmüşəm də fizikdən. Kürəyim üstə düşdü də. Gözüm falan qaraldı. Səni tapmıram, nə yaxşı o könüllü tez gəldi. Hə, könüllülərinə həqiqətən hal aldı, hə, çox yaxşı. Hə, tez də çatdırdı. Hə, həqiqətən. Gəldi, tez apardı. Ümumiyyət etdi bir şeylər, zada hər şey yaxşıdır. Biz də dedilər, məsuliyyət daşımalar, amma yenə də... Məsuliyyət daşıyılarmış. Nəysə, Nigar biraz yaxşı da çıxırıb. Bu nə mahnıdır qoyublar burada? Ağlayar əmi bu mahnı ilə nəinki gülmə, yaxşısan? Bir dənə buradan həyati bir şey çıxartar. Bir şeydən qorxursansa mütləq başıma gələcək. Bir şeydən qorxursan, hə, ay, sol. Mən çünki bura gəlməmişdən əvvəl dedim ki, mütləq mən yıxılacaq. Yəni, əgər videoda deyibsə, onu indi əvvəldə görmüşsün. Ancaq deyib ki, yıxılacam, belim, kürəyim qırılacaq, belə olacaq, elə olacaq. Elə də oldu. Mən amma heç elə bir şey düşünmürdüm. Dedim ki, qəşək sürəcəm də, falan belə. Sonlara yaxın əslə qəşək sürürdüm. Hə. Amma... Oradan sonra. Nəysə, buradan da bir həyati dərs. Gedə indi yeməyə, çünki acından ölürük. Biz şeydə, pis vaxtlarda belə yeməyəm. Çatdıq, inşallah. Ayda, nə qədər adam var. Qıda-qıdaya girə bilmədik, çünki yerə doluydu. Biz bu qıda-qıdadan narazıyıq. Hər dəfə yer açsınlar da seyləsinlər, çünki hər dəfə gəlirik, qaydırıq. Yeri yetəksin, ya da filialı artırsınlar. Hə, Allah bizim nə qədər, gəl hesablayana qədər pul qazanır. Amma yerimiz çox iyi ki olsa, daha çox pul qazana bilərsiniz, bunu nəzərə alın. Friday restoranına gəldik. İndi yemək yedik və iki dəfə burdan burger yiyəcəm. Normalda hamı bir hissə çox bəyənir, bir hissə də heç bəyənmir. Mən inşallah bəyənirəm, yoxsa boşuna. Mən amma bu Friday burgeri yiyəcəm. Bir də ki, bir dəfə bubble gumunu içmişdim burada. İndi də şeyli içmək istəyirəm, çiyələkli. O qəşək olur, onlardan istəyirəm. Yeməyimiz gəldi, bu mənimkidir, bu istədiyim. Dadına baxacam, hələ baxmamışam. Bu da Nigarınki. İki il bundan qədər başlasınız bunu öyrənməyə. Siz iki ilin sonunda ekspres seviyyəsində analitik bulardınız. Eski diplomsuz belə, yəni siz bəzi işlərdə rahat şəkildə işləyirsiniz. Thank you.
universitetdən çıxırıq və əgər universitet vloguna baxmaq istəyirsə, yuxarıda qeyd edəcəm, oradan girib baxa bilərsiniz. Və Leyla ilə birlikə gedirik keyslərimin çatdırılmasını eləməyə. Getdi. Sağ olun. Bundan ölür. Birinci dərsdən qarnımız quruldu. Evə getməyə əvəzin, gəl sushi yeyək. Oradan indirdik. İndi evə gedəcəm. Ev yoxdur. Biri var. Açmaq, biri var ki, nəyisə istəmək. Biz sushini istəyirik, amma həm də açmışdıq. Düzdür. Yox, mağaradan çıxartmaq istəyirəm. Məsələ gəlmiş ki, amma hələ də yoxdur. Ya bizim günahımız, ya da əzlənim. Ay, kızım. Leylandı, günah Leylandı. Biraz dedim ki, tez yaz da. Təbii, yenəsin. Fikirləşdim ki, şeyləsək. Müəllim bizə tapşırıq vermişdi. Bu tapşırığı fərdi və yaxud da qrup halında hazırlayıb təqdim eləməli idik. Kim yaxşı danışsa, o qədər qiymətlə yaxşı olsun. Benim bu sizin qiymətləriniz yoxdur. Baxın, çox təşəkkür. Birinci, biz onu demək istəyərdik ki, kontaktdan məhsul alanlara anketdən təqdim edək ki, məhsullar, məhsulda nəyi seçirsiniz və məhsulda nəyi bəyənirsiniz? İkinci sual danışıram birinci. İkinci sual da odur ki, kontaktın sloganı odur ki, kontakt sevindirir. Yəni, bu müştəri ehtiyaclarını çox nəzərə alır. Onların istəklərini, onların tələbatlarını deməli, üstün tutarlar, onların istəklərinin uyğun funksiyonlarını düşünürəm ki, 5000 manatlıq alış-veriş edəndə, məsəl üçün, 500 bonus kimi, puan deyək də, xalların yığılması. Hansı ki, bu da istər-istəməz marketing strategiyası kimi. Buyurun, Oldu məli, başlayalım. Müştəri ləyləni davamlı olaraq qiymətləndirək, məhsul və xidmətləri təhsilləşdirmək üçün davamlı təhsilləşdirmə proseslərini həyata keçirə bilərik. Bəli, həmin istəndir. Sağ olun. Həsən Kontaktdır, Bakı Elektronikistir, İrşaddır. Onlar çeşitləri çoxdur deyənə, insanlarda yəni fikir ayrıqları yaranır ki, mən ona müraciət edəndə hansı? Nesmək var dərsindən? 4 dəqiqə. Sistis qiymətlə. Mənim 5-in Çıxmayanlar qəlməsən, zaman videoları keçəcəyəm. Mənim 15 məlli. Siz onlar danışmadınız. Siz danışmadınız. Hazıramamsınız. Onların daydayı var. Elektronik müştəri bağlı. Bəli. Biz reklam strategiyalarından istifadə edirik. Çünki daha çox Digər şirkətlərə nisbətən faizlərində çox, yəni kreditdə məhsul götürdükdə daha çox faiz gəlir. Lakin bazarda elə şirkətlər var ki, ümumiyyətlə məhsulu faizsiz kredit verərkən faizsiz təqdim edirlər. Burada da nadir hallardan biridir ki, imtahandan çıxandan sonra qızlarla görüşmüşük. İmtahanı dostlar, sarısa olmayın, məcbur tədbirə gedir. Bəhanə tapamadım, imtahanımızı da səhərə salmışdılar. Ha, yox, deyərdin ki, rayona gedəcəkdim. Deyəcəklə, qrupdan kimsə göndər. Ha, qrupdan da heç-heç getmədiyini görür. Oğlanlar fədakarlıq edib bir dəfə getməlidir mən. Hamımız istidən ölürük, səbəbi də noyabrın özün avqus kimi aparmalıdır. Çünki istidir. Hamı razılaşır da yəqin ki. Hamı razılaşır. Deməli.
Burada Leyla'nın qardaşı Əli bizim Əlif halımıza baxır. Çox sağ olsun, bütün keyfimi pozdu, negatif şeylər dedi, amma inanmıram. Əli yaxşı şeylər deseydi, əlbəttə ki, inanacaqdım. Sən 20 maaş olasın. Leyla gili arxada qoydu. Salam elə YouTube kanalına. Salam, mamiya. Bəyənin və abunə olun ki, səbirlə qalsın və... Məşhur olsun. Dünyada və hər yerdə. İnancım özməniyəm. Sənə sübut eləmə məcburiyyətində deyiləm. Amma Əzizə həmin şey demədi. Əzizə də şübut. Əzizə yox, səbirliyəm mən. Fərq yoxdur mən. Səbirlə də şübut. Nə bəyirəm, fərq yoxdur. Leyla haqqımda çox danışmayabilirsiniz. Ona görə tanımışsa. Danışır sizin haqqında danışır evdə. Nə qədər danışır? Leyla, baxma. Çox danışır. 5 dənə söhbət edirsə, 6-sı sizin barənizdə. Aaa, Leyla. Bəlkə də heç yalan sevindirəm. Sizin nə qədər yaxşı insanlar olduğunuzu və maraqlı olduğunuzu danışır. Aa, mən deyirəm, kaş mənim deyilə dostlarım olsaydı. Aa, mən də fontol etsə bilsəydim. Ay, sağ ol, onun elədiyimiz müzakirələr çox elimə yararlı və hər kəsə yararlı olacaq o söhbətlər. Təşəkkür edirik izlədiyiniz.